Qonşular arasında baş veren dava qanla bitib. Hadisə Ağdaşda baş verib. Rayonun Məhəmmədəmir Rəsulzadə küçəsində qeydə alınan hadisə, ilki məlumata görə hadisə şəxsi münasibətlər zəminində baş verib. Belə ki, aralarında yaranan şəxsi münasibət zəminində Ağdaş rayon sakini 1968-ci il təvəllüdlü Araz Mahiroğlu Hacıyev, qonşusu 1973-cü il təvəllüdlü Rövşən Rüstəmoğlu Rüstəmli tərəfindən baş nahiyəsindən küt alətlə vurularaq qətlə yetirilməsi, eləcə də onun bədəninin kəsilmiş, deşilmiş xəsarətlərdən ölməsi barədə polisə məlumat daxil olub. Mənə zəng gəldi, bacım zəng gəldi, gəldim gördüm ki, yəni keçinib gedir. Yəni heç bir vaxta heç bir məlumatım yoxdur. Nə olub, necə olub? Necə olub onun yəni heç bir məlumatım yoxdur. Yəqin ki, hüquqi qiymət veriləcəkdir. Rəhmətə gedəcəksiniz. Gecəmdir, bacımı yollaşır. Ağdaş rayon polis şöbəsinin əməkdaşları tərəfindən aparılmış əməliyyat axtarış tədbirləri ilə cinayət əməlini törətməkdə şübhəli bilinən Araz Hacıyevin qonşusu 50 yaşlı Rüstəmli Rövşən Rüstəmoğlu polis əməkdaşları tərəfindən saxlanılıb. Hazırda faktla bağlı Ağdaş rayon prokurorluğunda araşdırma aparılır.